Vətəndaş Həmrəyliyi və Demokratik İslahatlar Partiyaları sentyabrın 6-sında Trend İnformasiya Agentliyinin mətbuat mərkəzində Demokratiya seçki blokunun təqdimatını keçiriblər. Demokratik İslahatlar Partiyasının sədri Asim Mollazadə təmsil olunduğu siyasi partiya və Vətəndaş Həmrəyliyi Partiyasının siyasi baxışları və maraqlarının ortaq olduğunu qeyd edərək, bu səbəbdən də birgə seçki bloku yaratdıqlarını qeyd etdi. Vətəndaş Həmrəyliyi Partiyasının sədri Sabir Rüstəmxanlı bu bloklaşmanı təmsil olunduğu siyasi partiyanın həyatında ilk təcrübə olduğunu dedi. Həm də o, bu seçkiyə ümummilli maraqlar naminə getdiklərini bildirdi. Sabir Rüstəmxanlı sədri olduğu partiyanın hazırda 80-ə yaxın namizədinin olduğunu, bir o qədər də namizədin Demokratik İslahatlar Partiyasının olduğunu deyib. O, blokun vahid namizədlərinin qarşılıqlı güzəşlər əsasında müəyyən olunacağını və qarşıdakı seçkilərdə bütün dairələr üzrə namizədlə çıxış edəcəklərini dedi.